Allah deyirdi ki, gülü çiçək çək, onu gəl çəkirəm, böyük qala çək, gülü çiçək, hə. Bura mənim vətənimdir, bura şərəfdir. Bizdə də Kürdistanlıq. Aya, çorabımıza qədər islanmışıq, nə olsun? Mən danışdırasız, pis danışacağım. Bax bu, çökəlinin meşəsi. İlk il idi ki, gedib oradan ardıç qırırdıq, artıq yekəlmişdik ki, özümüz qıra bilirdik. Onda da lənət olmuş ermənilər. Qoymadı da gəldilər. Çəkmişəm, babı bizim. Böyük qalaçadır, sizləri də çəkmişəm. Gülü çiçəyi Yusuf dayıya görə çəkirəm. O istəyirdi. Gəldik buralara çatdıq. Adlarım bilmədiyim dağlardır. Kətdən çox uzaqlaşmışıq. Bax, siz özünüz tanıyasınız. Baxın, baxın. Çökənli meşəsi də yəqin ki bu. Hoşdur və bax, oradadır. Gələ bilmirlər uşaqlar. Nəfəsi çatmır. Qalı var yorarda. Əli ilə şapbaza var. Sağ olun, neyiz. Gəlin də. Böyük qalaçaya bax, inə gözəl görünür. Bax, düz o kağı oraydı. Bəzək düzək adlar yazılan yer. Etap etap çəkir. İnşallah etmək istəyirik ki yaxşı olsun. Ayaqqamız da çatsın. Dərələr var. Hə, barmaqlar da nə gözəl görünür. Oralarda dəsən Yusuf dayı səpirdi da. Əkin biçin edirdi orada. Düz yerdi. Duman çöküb, ey qoymur duman. Çox şey çəkmək. Çəkiliş işinə mən baxıram. Mən baxıram, zərək qalanınızı saxlayın. İnşallah nəbin kəsində çəkiliş edəyərik. Lazım olsa da paylaşarıq, olmasa saxlayarıq. Dağlara çəkəcəm yavaş-yavaş. Gör haralara gəlmişik. Çəkirəm, çəkirəm. Terrasları da çox çəkmişəm. Yaxınlaşdır o terrası. Ora arpalıqdır. Ora bizim yurtdur, arpalıq. Altayın arpalıqı oradır bax. Çınqılın divanız tərəfdir. O terraslar. Hanım deyirsən? O tərəf. Görünmür. O tərəf. Gəli dağ doğru, o deyir tuz dolan yer. Dumanın içi gəli. O deyir bu dərə promo gedir gəli dağ. Getdik. Birin yerində heyvan gətirmək. Hə. Dəli dağa doğru. Heyvan, bütün hər şey var. Dəli dağa doğru. Yağış olmağına baxmayaraq. 11:48-də çıxmışdıq. İndi 13:23-dür. Dəli dağda. Bax, bax, bax. Təbii çiyələklər. Hələ buna baxın, ay Allah. Buralara baxın. Buralara baxın, əhsən Allah. Buna bax, buna. Çələk. Çələk yığırıq. Nə bax? Biz dağdan yer doymuşuq. Gəl sizdə. Gəlib aralara çıxmışıq. O kəndi də göstərim. Dəl dağa doğru gedirik. La kənd. Hardadır? Harda, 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 harda. Baxın. Dəl daha çatdıq özümü. Çala çıxır, bax buraydı da. Yox, sağ tərəf. Qaraşınoy da, yox, Qaraşınoy sağ tərəfidir.
Alaçığımız. Bak bizim buralar dedi kardeş, gelin. Maşın oradan gelir deyirsə. Ayaqdan elə bir maşın gelir bu oradan. Tədabı yolumuz da ora. Arpalardır, orada yemiş gələndir.